أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا سيدنا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله. Dünen Ömer Faruk Korkmaz Hoca ile Abu Hanzala arasında baş vermiş bir münazara paylaşıldı Mihenk TV'de. Tahminen 3 saate yakındır ve birçok Müslümanlar da bu münazarayı gözləyirdi ve bu münazarayı da paylaştığı üzere hemen dinlemeye, izlemeye başladılar. Bu münazarada önemli, mühim məqamlar var. Onları beraber qeyd etmek istedim ve kısaca olarak, müxtəsər olarak birçok meselelere toxunmadan, esas meselelere toxunarak burada bazı şeyleri qeyd etmek istedim. Yani münazara değerlendirmesi kimi. Ön plana çıkmış bazı meseleler var. Abu Hanzala'nın üslubu ve üsulu. Abu Hanzala'nın daha önceki üsulu ile ve üslubu ile hal-hazırdaki metodu arasında tamamıyla fark var. Hal-hazırda tamamıyla bir təqiyyə metodu ile devam edir veya əqidəsi sabit değildir. Videonun başında bir çox şeyleri inkar edir ki, aslında sələfilər, yəni Vahabi dediğimiz şəxslər onları ispat edirlər. Ve həmin inkar etdiyi şeyler, aslında daha önceki videolarında ispat ettiği ve Ehl-i Sünnet'e reddiye olarak güya getirdiği şeylerdir. Düşünün, daha önce ispat ettiği şeyleri bu videoda inkar edir. Bu Vahabilerin dendenesidir, adetidir. Siz zaten Firdun Hoca ile Ferid Ebu İbrahim arasında olmuş münazirada da bunu görmüştünüz. Ferid Ebu İbrahim münazirada başka şey müdafiye edirdi. Münazirada sonra video çekerken başka bir şey dedi. Sonra da Ferid Ebu İbrahim'in kaldığı, cevap verebilmediği meselede her bir Vahabi o meseleni açıklamak için video çekti. Azerbaycan'daki Vahabiler. Her biri de farklı bir video çekti. Yani bu sabit olmayan bir əqidedir. Vahabilerin əqidesi. Burada en çok dikkatimizi çeken şey nedir? Ömer Faruk Korkmaz Hoca hakkında münazireye çıkmadan önce herkes elə bilirdi ki, zayıf bir şekilde çıkacak ve karşı tarafın, müxaliflerin dəlillərini bilmeyecek, necə cevap vereceğini bilmeyecek. Ama biz gördük ki, Ömer Faruk Hoca əqidəsi sağlam, müxaliflerin de dəlini bilen, öz əqidəsini de müdafiye edebilecek seviyededir. Abu Hanzala hakkında gördük ki, Abu Hanzala şişirdilmiş bir balondur. İster Türkiye'de olsun, ister Azerbaycan'da olsun. Ne elmi bir seviyesi var, ne elmi bir cevabları var, ne de elmi bir əqidə müdafiyesi var. Heç dərin məsələləri belə bilmir. Hətta Ömər Faruq hocanın, getirdiyi bir çox məsələlər var ki, Abu Hanzala əslində orada dərinə enməlidir, dərinə inə bilmir. Və Ömər Faruq hocanın getirdiyi bəzi iradlar, etirazlar var ki, Abu Hanzala onu danışa bilmir, daha doğrusu anlaya bilmir, yenə də öz ağlında tutduğu şeylə danışır. Birazdan bəzilərini müxtəsər olaraq görəcəyik Allahın izniyle. Amma bir şey qeyd etmək istəyirəm. Bu yenə də bidətçilərin dəndənəsidir. Burada Abu Hanzala ne etdi? Abu Hanzala mən bir münazərə zəmini təşkil edəcəm deyərək ne etdi? 19 dəqiqə boyunca öz dəlillərini sərd etdi. Düşünün, 19 dəqiqə boyunca öz dəlillərini sərd etdi. Bu isə xəta idi. Ömər Faruq Hoca buna icazə verməməli idi. Abu Hanzala bəlkə də münazirə əsnasında bunların hamısını gətirə bilməyəcək və ya gətirsə də müdafiə edə bilməyəcəkdi. Amma başda 19 dəqiqə boyunca bunları sərd etdiyi üçün elə anlaşıldı ki, Abu Hanzalının öz əqidəsini təsbit etmə yönündə gətirdiyi dəlillər güclüdür. Niyə elə anlaşıldı? Çünki Vahabilərdə nə var? Dəlilin dərininə enmə yoxdur. Yəni onlarda hər zaman qeyd etdiyimiz fəhimsizlik var. Onlar dəlilləri zahirən gətirirlər, elə bilirlər ki, öz əqidələrini bu dəlillər dəstəkləyir. Abu Hanzala da eynisini etdi. 19 dəqiqə boyunca bunları sərd etdi. Ömər Faruq Korkmaz Hoca isə buna icazə verdi, verməməli idi. Hətta Abu Hanzala'ya tabi olan bəzi kanalları gördüm ki, bu qismi alıblar, dünən alıblar, YouTube'a yerleştiriblər, Allah'ın səmada olması haqqında video qoyublar. Düşünün, Allah'ın səmada olması haqqında bu dəlillərdən video qoyublar. Halbuki bu dəlillər ümumi olarak münazirədə çürüdüldü və Abu Hanzala da onlara bir etiraz yetirə bilmədi. Yəni, güclü bir etiraz yetirə bilmədi. Amma Ömər Faruq Korkmaz Hoca burada xəta etsə də bir dənə gözəl və doğru bir şey etmiş oldu. Nədir o? Abu Hanzala 19 dəqiqə boyunca müxtəlif dəlillərə toxundu. Müxtəlif metodlara, üsullara əl atdı. Ömər Faruq Korkmaz Hoca isə nə etdi? Bir çox dağılmış olan məsələlərə toxunmaq yerinə gətirdiyi dəlillərin ümumi dəlalətinə toxundu. Onlardan bəhs etdi. Edilməsi gərəkən də bu idi. Əgər müxtəlif məsələlərə toxunmuş olsaydı, Abu Hanzalının gətirdiyi dəlillər ortada qalmış olacaqdı. Amma Ömər Faruq Korkmaz Hoca nə etdi? Gətirilmiş olan dəlillərin, dəlalətlərinin əslində Abu Hanzalanın lehinə olmadığı,
onun əleyhinə olduğunu ispat etdi. Biz hər zaman nə deyirik? Biz vahabilərə etiraz etdiyimiz zaman sələfi salihindən bizə nəqillər gətirirlər, elə deyilmi? Biz nə deyirik? Siz bunları fəhim etmirsiniz. Sizdə fəhimsizlik var deyirik. Əbu Hanzada eynisini etdi. Ömər Faruq Qorxmaz Hoca isə davamında bir 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə ərzində əslində bu dəlillərin onun əleyhinə olduğunu ispat etdi. Yəni, zahirən Allahın səmada olduğuna dair olan dəlilləri, Əbu Hanzanın gətirdiyi dəlilləri Ömər Hoca əslində oradan məqsədin Allahın ucalığına dəlalətdir deyə müxtəlif nəqillərdən bunu ispat etdi. Buradan necə bir nəticə əldə edirik? Demək ki, vahabilərin gətirdiyi, istər sələfi salihindən olsun, istər Qurani kərimdən olsun, istər sünnədən olsun, Allahın səmada və göydə olduğuna dair gətirdikləri bütün dəlillərdən əsasən məqsəd nədir? Allahın ucalığıdır. Allahın ucalığıdır. Vahabilər bunu anlamırlar. Ömər Faruq Qorxmaz Hoca da burada ispat etdi ki, səmada olmaq başqa bir şey, göydə olmaq başqa bir şey, ucalıq isə başqa bir şeydir. Bütün bu dəlillərə biz baxdığımız zaman Allahın ucalığına dəlil olduğunu görürük. Allahın səmada olduğuna dəlil yoxdur dedi. Və bu çox gözəl bir şey idi. Və burada Əbu Hanzala bir çox yöndən əqidədə təqiyyə etdi. Ya təqiyyə etdi, əqidəsini gizlətdi, ya da əqidəsini bilmədi və ya bilmir. Əqidəsində sabit deyildir. Məsəl üçün, bir çox şeyləri inkar etdi. Halbuki, vahabilərin ispat etdiyi bir şeydir. Əbu Hanzalanın özünün ispat etdiyi bir şeydir. Öz videolarında, kitablarında ispat etdiyi şeyləri burada inkar etdi. Bəzisini bilərək inkar etdi, bəzisinə isə xəta etmişəm dedi. Xəta etmişəm dedi. Düşünün, yazdığı kitabda Allahın ucalığına dair əqidədə bir xəta edir. Əqidədə xəta edir. Sonra deyir ki, xəta etmişəm. O qədər insanlar o kitabı oxudu, o təcsimə, təşbihə düşəcək şeylərə iman etdilər. Bunun dalınca gedərək. Sonra dedi ki, mən xəta etmişəm. Özü bəlkə də dönmüş oldu. Artıq döndü ya da təqiyyə etdi, bilmirəm. Bəs o yolda getmiş olan, o təşbihə, təcsimə düşmüş olanların aqibəti necə olacaq? Onların günahı kimin boynuna olacaq? Yəni, qısa olaraq, Əbu Hanzalını necə gördük? Əbu Hanzalını Azərbaycandakı vahabilərdən daha aşağı səviyyədə olduğunu gördük. Bəlkə də Kemal səviyyəsindədir, bəlkə də Fərid Əbu İbrahim səviyyəsindədir, bilmirəm, amma çox aşağı səviyyədədir. Biz isə o qədər şişirdilmişdir ki, biz elə zənn etdik ki, daha dərinə inəcək. Amma isə inə bilmirdi, çünki buna gücü çatmırdı. Elmi səviyyəsi çox aşağıdadır. Eynisi ilə kimdə olmuşdu? Fərid Əbu İbrahim ilə Firidun Hoca arasında. Firidun Hocanın gətirdiyi dəlilləri Fərid Əbu İbrahim anlamırdı. Nə etdi? Az öncə qeyd etdiyim kimi. Münazirədə başqa şey müdafiə etdi. Münazirə bitdikdən sonra getdi, başqa bir video çəkdi. Yəni, münazirədə müdafiə etdiyi əqidə ilə münazirədən sonra video çəkdiyi əqidə fərqli bir əqidədir. Eyni ilə Əbu Hanzalanın etdiyi şey də odur. 12-ci dəqiqədən etibarən dinləyək. Görək nə deyir Əbu Hanzala? Bu konuda biz Ömər Faruq Hoca ilə zaten aynı düşünüyoruz. Yəni, Allahın bir məkanda olmayacağı, bir məkanın Allaha kuşatamayacağı, Allahın cihətlərdən münəzzəh olacağı, yaratdığı heç bir şeyin Allaha ihata edəməyəcəyi konumuz bu deyil zaten. Baxın, Allah Azza və Cəllənin bir məkanda olmayacağı. Halbuki, başqa dərslərində Allah Azza və Cəllədən məkanı inkar etmirdi. Burada isə inkar edir. Sonra Allah Azza və Cəllənin bir cihətdə olmayacağı. Allah Azza və Cəllə bir cihətdə deyil deyir. Əbu Hanzanın etiqadı bu deyil ki. Bunun daha öncəki videolarını bilən, görən bunun əqidəsini bilir. Bu tamamen selefi, bunların selefi əqidəsi dediklerine ziddir. Vahabi əqidəyə ziddir. Yani çünkü bunu söylediğimiz zaman zaten bu inna Allaha ganiyun anil alemin. Allah bütün alemlerden müstağnidir. Hiçbir şey Allah'ın ihtiyacı yoktur bu anlamda. Fakat burada sorun bence Ömer Faruk hocamın söylediği şey değil tam olarak aslında. Sorun daha köklü bir ayrışma var. Bəli. Burada iki metod fərqi var. Amma Ömer Faruk Qorxmaz Hoca burada soruşmalıydı ki, o iki metod fərqi nədir? O məsləklər nədir? Bunu əslində öncə təsbit etməli idilər. Əgər bunu təsbit etsəydi, Əbu Hanzalının yanlış olması kökdən ortaya çıxmış olacaqdı. Bu, videonun başından etibarən. Videonun ilk başında Fələstin haqqında danışırlar, münazirə haqqında danışırlar. Ondan sonra isə buradan artıq münazirəyə girməyə başlayırlar və Əbu Hanzala öz dəlillərini sərd etməyə başlayır və bu şəkildə davam edir. Burada Allahdan məkanı inkar etdi, Allahdan cihəti inkar etdi. Allah Azza və Cəllə cihətdən münəzzəhdir dedi. Sonra isə möhkəm və mütəşabih haqqında danışır. Möhkəm və mütəşabih haqqında danışır. Ümumi olaraq biz bilməliyik ki, möhkəm və mütəşabih İmam Əhməd bin Hənbəl rəhmətullah əleyh deyir ki, biz Quran-ı Kərimdə varid olmuş
möhkəmə də, müteşabihə də iman edirik. Bunlar sifətləri haqqındadır və digər şeylər haqqındadır. Burada isə müteşabihdən qəsd mənasının qapalı olmasıdır. Keyfiyyətinin qapalı olması deyildir. Abu Hanzala isə bunun ziddinə danışır. Yəni İmam Əhməd bin Həmbəl rəhmətullah əleyhin əqidəsinə müvafiq deyildir tam olaraq. Bu 12-ci dəqiqədən etibarən, daha doğrusu 13-cü dəqiqədən etibarən bu şəkildədir. Sonra gəlirik 32-ci dəqiqəyə qulaq asırıq. İfadə etmək istəyirəm. Şimdi ifadələrinizin bazısında min fəvqis səmavati səbə, yəni 7 qat göyün fəvqindən deyə çeviri yapıyorsunuz. Bazısında isə gök diye çeviriyorsunuz bizatihi. Şimdi bu çevirinin önemi çok fazla. Yani ne önemi var diyecek olursanız bizim örfi olarak Türkçe'de gök dediğimiz zamanda ki siz bunu hani bir soruda da size sorulan bunu ulu diye anlayamaz mıyız? Hayır, ulu diye anlayamayız. Yücelik, çünkü hadislerde bizatihi bize 7 kat gök anlatılıyor. Onun üzerinde işte tavan şeklinde sayabileceğimiz arş var. Arş, Allah arşın üzerindedir diye bir tasvirle anlatıyorsunuz. Ha, buradan Ömer Faruk Hoca o delilleri cevaplandırmaya başlayır. Ve burada da Ebu Hanzala'ya haklı bir şekilde irad bildirir. Ebu Hanzala semadadır, göktedir deyir. Ama Allah Azze ve Celle'nin ucalığı buradan anlaşılmaz deyir bir videosunda. Burada ise aslında Allah Azze ve Celle'nin ucalığı hakkında danışırlar. Ve ucalığı hakkında getirdiği deliller ise Allah'ın göğde semada olması delilleridir özüne göre. Ömer Faruk Korkmaz Hoca ise bunu burada yaxşı tutur. Ancak Ebu Hanzala bütün vahabilerin adeti nedir? Söhbette kalmamak. Bir söhbətdən başqa bir söhbətə keçmək eyni üslubu, metodu burada tətbiq edir. Amma Ömər Faruq Korkmaz Hoca burada bunun bu fərqli metodunu, daha doğrusu başqa videoda başqa şey söylədiyini, burada isə başqa bir şey söylədiyini açıq-aşkar onun üzünə vurur. Davam edirik. Burada 32-ci dəqiqədən etibarən 53-cü dəqiqəyə qədər Ömər Faruq Korkmaz Hoca danışır. 53-cü dəqiqədən etibarən və 55-ci dəqiqəyə gəlirik. Dediniz ki, sen o oğluna bunu anlattın. Şu anda Hanzala'nın zihninde Allah gökte midir? Yok diyeceğim. Çağıralım, soralım. Ebu Hanzala Allah Azze ve Celle'nin göğüde olduğunu kabul etmir. Bazen kabul edir, bazen kabul etmir. Özü de ne dediğini bilmir. Budur. Esas münazirenin esası kaymağı budur. Fridun Hoca ile Ferid Ebu İbrahim arasındaki münazirenin de kaymak kısmı burasıydı. Ferid Ebu İbrahim bunu cevaplandırabilmedi. Qaldı orada, söhbət döndü, gəh dövrü etmirəm dedi, gəh başqa şey dedi, gəh Allah Azza ve Celle'nin hissi ucalığını inkar etdi, sonra ispat etdi, nə dediyini bilmədi. Gəh deyirlər Allah Azza ve Celle göydədir, gəh deyirlər ki, göydə deyildir. Özləri də bilmirlər. Allah Azza ve Celle göydədir deyəndə bundan məqsəd nədir, məna nədir, heç biri bunu ifadə edə bilmir. Heç biri bunu ifadə edə bilmir. Sonra Rəşad çıxdı, dedi ki, Allah Azza ve Celle'ye bu izafə edildiyi zaman başqa mənadadır. Burada Ebu Hanza da bunu deyəcək. Məxluqata izafə edildiyi zaman isə başqa mənadadır. Bu mənanın təfvizidir. Bu mənanın təfvizidir, bizim dediyimiz şeydir. Bunu əslində inkar edirlər. Çətinə düşəndə isə bundan istifadə edirlər. Bəli, burada da Ebu Hanzanın nə dediyini gördünüz. Gəh Allah Azza ve Celle göydədir deyir. Öz uşağına əqidəsini öyrədərkən belə deyirdi. Burada isə onu inkar edir. Yəni ondan nə qəsd etdiyini özü də bilmir. Nə qəsd etdiyini özü də bilmir. Ona görə burada onu inkar edir. Gəldik 1 saat 6-cı dəqiqə. 1. saat 6. dəqiqə. Türkçe dil konuştuğumuz zaman. Mesela ben size dediğim Halis'in ayağı, karıncanın ayağı, füze rampasının ayağı. 3 şeyden aynı şeyi mi anlıyorsunuz? Bakın, yad kelimesine bunlar el diye mana verirler. Burada Ömer Hoca ispat etti ki, buna mana vermek aslında özü bir tevildir. Aslında özü bir tefsirdir. Selef-i Salihin bunları tefsir etmiyorlar. Ne deyiblər? Onlardan sahih senedle gelmiştir. Ne deyiblər? Bu ayelerin, müteşabih ayelerin qiraətleri onların tefsirleridir. Yani oxu keç. Bu sabittir Selef-i Salihindən. Ama Vahabiler ise belə etmirlər. Mənalarına dalırlar. Sonra ise yed kelimesi hakkında. Yani deyir ki, bu el mənasındadır. El mənasında. Ama ne deyirlər? Allah'ın eli var, keyfiyyəti yoxdur. Biz deyirik ki, bu xətadır. Sən birinci buna əl deyə bilməzsən, məna verə bilməzsən. Bu şəkildə sən təvil etmiş olursan. Çünki sən yədə əl dediyin zaman ərəb dilindəki yəd kəlməsinin əhatə etdiyi mənalardan bəzisini məxsuslaşdırmış olursan. Bu da təvildir. Bu da bir növ təvildir. Deyir ki, xeyr, yəd əldir, amma forması necədir bilmirik. Yəni bunu qamət də gətirmişdi, bunu digər vahabilər də gətirir, Rəşad da gətirmişdi, digərlər də gətirir. Bir şeyin əli var, başqa bir şeyin əli var, başqa bir şeyin əli var. Bütün əllər bir-birinə bənziyir. Xeyr, hamısı fərqlidir. Hamısı fərqlidir. Bunlar anlamırlar ki, həqiqətdə hamısı eynidir. Allah Azza ve Celle'nin yaratdığı şeylərdir.
Allah Azze ve Celle'nin yarattığı şeylerdir. Onlar bununla Allah Azze ve Celle'ye izafe edilen yet kelimesini kıyas edirler. Halik ile mehluk arasında bir kıyas edirler. Halik ile mehluk arasında bir kıyas edirler. Bu yanlıştır. Yani yet kelimesi her ne kadar mehluka izafe edildiği zaman farklı farklı mana olsa da, mesela filin eli, karışkanın eli, insanın eli, neticede bunlar hakikatte eynidirler. Formada, keyfiyette farklı olsa da, bunlar eyni mana olarak, eyni hakikat olarak Allah Azze ve Celle'ye bu nispet edirler. Biz de derik bu yanlıştır. Bu mehlukun vesfidir. Sen bunu Halik ile kıyas edirsen bu yanlıştır. Egidede problemdir. Eynisini Ebu Hanzala burada edir. Çok maraklı megamdır. Kulağısa. Burada en büyük sorun şu. Bir lafız izafeden ve tahsisten soyutlanıp mutlak olarak ıtlak edildiği zaman, yani el, ayak, yüz şeklinde mutlak olarak izafe ıtlak edildiği zaman insanın zihninde külli bir anlam oluşur. Bu ne organdır ne başka bir şeydir, külli bir anlam oluşur sadece. Ama izafe olduğu anda anlamlar çeşitlenmeye başlar. Mesela Ahmet'in eli dediğimde artık bu bir organdır. Çünkü benim zihnim. Ama Allah'ın eli dediğim zaman kimsenin aklında bir organ. Bu aslında hembellerin meslekidir. Hembellerin meslekidir. Biz aşarlar olarak eğer bir kelime varid olubsa onun lügətdəki həqiqət və məcaz mənasına baxırıq. Həmbəllər isə onun kimə izafə edilməsi yönündən baxırlar. Allah Azza və Cəllə izafə edilibsə mənasını biz bilmirik deyirlər. Burada Ebu Hanzala bu məsləkdən istifadə edir. Bu metoddan istifadə edir. Bu izafə və ya buradan ortaya çıxan bir yəni izafə zahir mənası batil də ola bilər, zahir mənası həqiqət də ola bilər. Allah Azze ve Celle nisbət edildiyi zaman isə həqiqətdir, amma mənasını biz bilmirik. Mənasını biz bilmirik. İndi isə gəlirik Ömər Faruq Qorxmaz Hoca ilə Ebu Hanzala arasında ittifakla qəbul edilmiş bir əqidə məsələsinə. Baxın nədir o? Önəmlidir. Yəni infisali və ittisali, bileşkenliği veya tecezzi etmeyi, cüzlenmeyi kabul eden bir şey için konuşuyorsak evet belli bir mekanda olma zorunluluğu vardır. Hı-hı. Allah Teala'nın siz böyle bir şeyi kabul ettiğini kabul ediyor musunuz? Hayır. Hayır. Aşağı. Bak Allah Azze ve Celle'den bunu inkar etti. Halbuki bu şekilde tecezzi yoktur, ittisal, infisal yoktur. Bu kimi şeyler Kur'an-ı Kerim'de bizatihi gelmemiştir. Bunu biz manalardan çıkarırız. Öyle değil mi? Ebu Hanzala özü Kur'an-ı Kerim'de ve sünnede gelmeyen şeyleri ben ne vardır ne de yoktur demirem. Demişti. Yani hiçbir şey demirəm demişti. Ama burada ise yoktur dedi. Burada yoktur dedi. Öz metoduna zid davranmış oldu. Öz metoduna zid davranmış oldu. Ve bu şekilde devam edir. Şimdi gelirik 1 saat 11. dakika. Burası mühimdir. Burası mühimdir. Dikkatle kulağı asın. Bunu müşebbiheye reddiye verirken. Çünkü onlarda şöyle bir iki tane kaide var. Temel kaide de var. Bir. El-kavlu fi'z-zat kel-kavli fi's-sıfat, el-kavlu fi's-sıfat kel-kavli fi'z-zat. Bu birinci kabul ettikleri şey. Yani Allah'ın zatı hakkında bir şey söylediğimizde nasıl bunu insanlara benzetmiyorsak, Allah'ın sıfatları hakkında bir şey söylediğimizde de bunu insanlara benzetmeyiz. İki, bir sıfat hakkındaki söz diğer sıfat hakkındaki sözle aynı. İki tane kayda getirdi. İki tane kayda getirdi. Bir, sıfatlar hakkında ne deyirikse zat hakkında onu demiş oluruz. Zat hakkında ne deyirikse sıfatlar hakkında onu demiş oluruz. İki, bir sifətlər haqqında nə deyiriksə, ikinci sifətlər haqqında da onu deyirik. Burada çox böyük xəta idi. Ömər Faruq Qorxmaz Hoca əslində bunu inkar etməli idi. Burada bunu qəbul etməməli. Çünki bu müsəlləm bir şey deyil əhl-i sünnə tərəfindən. Zat haqqında deyilən söz ilə sifət haqqında deyilən söz əsla bir ola bilməz. Necə bir olsun ki, zat öz özündə var olan bir şey deməkdir. Sifət isə öz özündə var olmayan, zatda var olan bir şey deməkdir. Yəni düşünün, zat nə deməkdir? Zat başka bir şey olmadan vardır. Yani öz özlüğünde vardır. Sifat ise öz özlüğünde var olmaz. Mesela ki ben diyorum ki güzellik. Çölde sen bir güzellik görebilmezsen. Güzellik bir şeyde olmalıdır. Müstəqil olarak sifati düşünsek. Güzellik bir şeyde olmalıdır. Çünkü o bir sifattir. Zat değildir. Allah Azze ve Celle'nin zatı başka, sifati başka. Ben Allah Azze ve Celle vardır. Allah'ın zatı dediğim zaman sen buradan elm sifəti başa düşmürsən, demək ki, zat dediyim zaman başqa bir şey qəst edirəm, sifət dediyim zaman isə başqa bir şey qəst etmiş oluram. Demək ki, zat ilə sifət eyni deyildir, ola da bilməz. Bu nə lüğətdə belədir, nə şəriətdə belədir. Əgər zat ilə sifət həqiqətdə bir deyilsə, yəni zat ilə sifət eyni şeylər deyillərsə, o zaman zat haqqında dediyin şey ilə sifət haqqında dediyin şey eyni ola bilməz. Mütləq bunlar bir-birindən fərqli olmalıdırlar. İkincisi, bəzi sifətlər haqqında nə demişiksə, digər sifətlər haqqında da onu deməliyik. Bütün vahabilərin gətirdiyi bir iraddır bu.
Məsəl üçün, biz Allah Azze ve Celle'nin səmi, bəsar, elm kimi sifətlərini ispat edirik. Yəd, vəcih, bu kimi sifətlər haqqında biz danışmırıq, elə deyilmi? Səmi Allah Azze ve Celle eşidəndir. Allah Azze ve Celle'nin kelam sifəti vardır. Allah Azze ve Celle görəndir. Amma Vahabilər kimi Allah Azze ve Celle'nin əli var, gözü var. Bu kimi şeylər demirik. Vahabilər deyirlər ki, burada Abu Hanzala da eyni etirazı gətirir. Deyirlər ki, bunu necə? Yəni Allahın elmi var, Allah eşidir, görür. Necə ispat edirsinizsə, digərini də ispat etməlisiniz. Arada fərq yoxdur. Biz isə deyirik ki, arada fərq var. Biz bu sifətləri məani sifət olaraq qəbul edirik. Məani sifət olaraq qəbul edirik. Yəni, zat dediğin zaman anlaşılan başqa bir şeydir, sifət dediğin zaman isə anlaşılan o zatdan əlavə bir mənadır. Yəni, o zatda qaim olan bir mənadır. Əlavə dediğim zaman müstəqil və ya münfəsil olan bir şey qəsd edilmir. Yəni, zatdan əlavə bir məna. Zat dediğin zaman başa düşülən məna ayrıdır, sifət dediğin zaman başa düşülən məna ayrıdır. Bunların tərifləri var, təriflərini mən gətirmirəm. Biz deyirik ki, ey Vahabilər, siz burada xəta edirsiniz. Bizi bu şəkildə ilzam edə bilməzsiniz. Niyə? Çünki biz bu sifətləri məani sifətlər olaraq ispat edirik. Bəs siz bu sifətləri məani sifətlər olaraq ispat edirsinizmi? Xeyr, siz bu sifətləri əyan sifətlər olaraq qəbul edirsiniz. İbn Teymiyyənin əqidəsinə görə belədir. Əgər əyan sifəti olaraq qəbul edirsinizsə, nəticədə bir mütəhəyyiz olan bir şeyi və ya cüzlərə bölünmüş bir şeyi olmasını gərəkdirir. Bu sizin əqidənizə görədir. Məani sifətlər isə bunu gərəkdirmir. İki şey bir-birindən ayrıdır. Siz birini digərinə qiyas edə bilməzsiniz. Burada məani sifətlər nədir? Əyan sifətlər nədir? Və ya bunların təfsilatı nədir? Məsələlər ağır olduğu üçün danışmanın bir mənası yoxdur. Qısa olaraq demək istəyirik ki, biz onları məani sifətlər olaraq ispat edirik, siz isə əyan sifətlər olaraq ispat edirsiniz. Ona görə də ikisini bir-birinə qiyas edə bilməzsiniz. Halbuki siz bunu anlamırsınız. Hətta Firudin Xoca Fərid Əbu İbrahim ilə münazirədə bu məqamı gözləyirdi ki, onu bu məqamla izam etsin. O da əlbəttə ki, bu məsələyə girmədi. Bir çox vahabi də zaten bu məsələni anlamır. Əbu Hanzalın da xətası budur. Yenə də Ömər Hoca burada Əbu Hanzalaya deyir ki, şəriətdə varid olmuş sözləri istifadə etmədə bir problem yoxdur. Məsəl üçün, fissəmə, fəvqəl arşi, fəvqəl səmə. Amma bunların tərcüməsində problem vardır. Əbu Hanzala bunu başa düşmür. Deyir ki, Allah göydədir dediyim zaman şəriətdə varid olmuş bir sözü istifadə etmiş oluram. Ömər Hoca ona dəfələrlə dedi ki, tərcümə, şəriətdə varid olmuş sözü istifadə etmək demək deyildir. O qismən təvildir. Əbu Hanzala isə münazirənin axırına qədər bu məsələni anlamadı. Eynisi vahabilərə də aiddir, Azərbaycandakı vahabilərə. Biz onlara Allah Əzə və Cəllə göydədir demək xətalıdır, Allahın əli var demək xətalıdır, bunlar deyilməz dediyimiz zaman sələf salihindən ərəbcə nəqillər gətirirlər. O ərəbcə nəqillər Quran-ı Kərimdə və səhih sünnədə varid olunmuş şəkildədir, məna verilmədən. Vahabilər isə tərcümə edib məna verirlər. Budur xəta olan. Biz buna görə onlara fəhimsiz deyirik. Bəli, biz buna görə onlara fəhimsiz deyirik. Davam edirik. Baxın, burada çox önəmli bir məqam var. Birinci saat 13-cü dəqiqə. Baxaq. Nədir o yol? Sıfatlar arasında heç bir ayrım yapmadan Allahın ispat etdiyi bütün sıfatları ispat edib və kənara şöylə çəkilmək, Allahın şanına yakışır bir şəkildə vardır. Heç bir şəkildə bəşər ona bənzəməz, o da bəşərə bənzəməz deməkdir. Məsələn, şöylə hocam. Hə, heç bir şəkildə Allah bəşərə bənzəməz, bəşər isə Allaha bənzəməz. Yəni, təşbihi tamamilə inkar etdi. Amma Vahabilərin kitablarına dönün, təşbihin inkarı yoxdur. Deyirlər ki, təşbih inkar edilməz. Təmsil inkar edirlər. Yəni, bütün yönləri ilə, məxluq ilə xaliq arasında bir bənzərlik vardır. Demək, doğru deyildir. Bu inkar edirlər. Amma təşbih inkar edilməz. Bəzi yönlərdən bənzərlik vardır. Əbu Hanzala isə bunu burada inkar etmiş oldu. Bəli, davam edirik. Birinci saat 24-cü dəqiqədə isə keyfiyyət məsələsi. İmam Malik rahmetullahi aleyhin sözü ilə bağlı keyfiyyət məsələsi önəmli bir məqamdır. Baxın. Bilməsi lazımdır. İmam Malik tifləmə tutmasının nedeni karşıdakinin edepsizce nasıl istiva etti sorusunu sormasından dolayı. Orada karşıdaki istivayı sormuyor. Keyfe istiva diyor. Tamam. Doğru mu? Keyfiyeti soruyor. Şimdi keyfiyet bize kapalı bir şey. Bakın keyfiyet bize kapalı bir şey dedi. Halbuki Ehl-i Sünnet'e göre keyfiyet yoktur. Vahabilere göre ise keyfiyet var, bağlı bir şeydir. Bu ise doğru bir şey değildir. Zaten sizin dediğiniz gibi olsa İmam Malik her Kur'an okuduğunda istivayeti geldiğinde İmam Malik'i bir titreme alması lazım. İmam Malik zaten vurudunu kabul ediyor. Malum derken ne demek ki? Duktan açıkça tamam. Söylüyor bunu. Bu olsun. Malumun vuruduhu fişer. Şeriatta varit olduğu tamam. Malumdur. Tamam. Kur'an'da malumdur. Tamam. Vel keyfu gayru makul. Doğru. Merfu.
Biz şu an bunu tartışmıyoruz ama hocam bu... Bak İmam Malik'ten gelmiş olan sözün manasını bilmir. Merfu' gayru ma'kul ne demektir? Keyf. İmam Malik'in sözü aslında budur. Ne demektir? Ümumiyetle keyfiyet Allah Azze ve Celle hakkında düşünülmezdir demektir. Ebu Hanza dedi ki biz bunun hakkında danışmırız. Halbuki Ömer Hoca'nın kastettiği odur. Yani sen keyfiyeti ispat ettin. Ama İmam Malik'in sözü sahih senede gelmiş olan sözde keyfiyetin inkarı var aslında. Yani Allah Azze ve Celle hakkında keyfiyet makul değildir, ağla batan değildir. Böyle bir şey olabilmez. Ebu Hanzala ise söhbeti tutmur. Bilmir burada söhbet nereden gelir. Dedi ki biz bunun hakkında tartışmırız. Halbuki tartışmanın esas kaymağı burasıdır aynı zamanda. Zaten biz aynı düşünüyoruz. Yani ben mesela istiva dediğimde Allah'a keyfiyet mi nispet ediyorum? Siz bana sorsanız İmam Malik'in sözü bütün fırkaların arasındaki ortak bir şey. Konuyu çok başka bir yere getirdiniz. Yani istiva dediğim zaman Allah'a keyfiyet mi ispat ederim? Elbette ki az önce dedin ki keyfiyeti kapalıdır. Yani keyfiyeti ispat ettin, sonra dedin ki kapalıdır. Buradaysa ne dediğini bilmir Ebu Hanzala. Devam edelim. 1. saat 25. dakika. Hemen devamında. Bakın. İstiva hayır, malumdur. Müteşabih ve muhkemi farklı şekillerde temsil edilir. O zaman siz uluvu müteşabih kabul ediyorsunuz. Eğer istivayı uluv anlamını anlıyorsanız. İlk söylediğinizden yola çıkarak söylüyorum. Uluv müteşabih değil. İstiva müteşabihtir. Sonra da istiva müteşabihtir diyorsanız kendinize çeliştiniz. Hayır. Ya uluvu müteşabih yaptınız o zaman. Yani biz uluvu sadece istiva ile ispat etmirik ki. Uluv birbaşa istivadan kaynaklı bir şey değil. Zaten Ferid Ebu İbrahim ile Feridun Hoca arasındaki münazireye bakın. Mesele bunun üzerinde dönüyor. Yani o Ömer Hoca'nın demediği bir şey ile Ömer Hoca'nı ilzam etmeye çalışır. Ömer Hoca böyle bir şey demedi. Vahabilerin problemi nedir? Sen böyle demişsen demek ki bunu demek istersen. Böyle demişsen demek ki bunu demek istersen. Bu Vahabilerin ümumi problemidir. Şunu anlıyorsanız, diyelim ki istiva derken sizin çünkü anlatımlarınızda şöyle bir fırkayla kavga ediyorsunuz istiva derken. İşte bir geminin karaya oturduğu gibi yani mumasat dediğimiz şekilde temas etmesi şeklinde işte istikrar, culus, tam olarak anlamlar. Burada bunu soracağım size. İstikrarı bizatihi kendiniz söylüyorsunuz. İmam tamam. Mücahit'ten Bukhari naklediyor. Bunu ispat eder misiniz? Bukhari nerede İmam Mücahit'ten istikrar? Burası çok önemlidir. İstavaya Ebu Hanzala kitabında da istikrar manasını değil, en zamanda videosunda da istikrar manasını. İstikrar ne demektir? Bir mekana yerleşmek demektir. Bakın kitabında bunu değil, videosunda da bunu değil. Ömer Hoca bunu soruşur. Diyor ki sen bunun varid olduğunu değilsen bana ispat et. Bakın ne diyor? İstikrar nakletmiştir. İstikrar değil, ben ala demiş olabilirim. Hayır, istikrar ifadesi. İstekarra ve ala, bu bizim kitaplarımızda geçiyor. Hayır, istikrar ve ala. Başka bir şey, ala tamam. Başka bir şey. Fakat şöyle, aslında değil, ben bir şey söyleyeceğim size, aslında değil. Mesela hayır, şimdi diyelim ki bu kelimelere anlam verirken, örnek veriyorum, diyelim ki dört tane ifade kullanılıyor. İstekarra, ala, irtefa, saade, saide anlamları kullanılıyor. Şimdi bu anlamları kullanan insanlar, istikrardan sizin anladığınızı anlamadıkları için, bunda hiçbir beis görmüyorlar. Bakın, ama siz istikrar dediğinizde iki cismin birbirine temas etmesi olarak bunu anlıyorsun. Yani bir cisim gelecek başka bir cismin üzerine yerleşecek. Bunun üzerinde karar kılacak. Siz bunu böyle anlıyorsunuz. Yani istikrarı ispat ettiğin zaman yani senin bildiğin mana değildir. İstikrar ne demektir? Bir mekanda bir karar kılmak demektir. Mekanı tutmak demektir. Değil ki yok o manada değildir. Zaten burada Ömer Hoca'nın üzerinde durması gereken şey o idi. Yani sen dediğin şeyler... Gah belə deyirsən, deyirsən ki, sənin anladığın məna deyil. Bəs hansı mənadadır? Deyirsən ki, mənası açıqdır, elə deyilmi? Hansı mənadadır? Bunu soruşmalıydı. Hansı mənadadır? Bunun üzərində axıra qədər durmalıydı. Necə ki, Fərid Əbu İbrahim bundan çıxa bilmədi, Əbu Hanzala da bundan çıxa bilməzdi heç bir zaman. Onsa çıxmır video boyunca da. Sadəcə söhbət başqa yerlərə gedir. İndi davamına qulaq asın. Diyorsunuz ki Bukhari, Bukhari Mücahit'ten ala lafzını ispat ediyor. İstekarra demişsem yanlış söylemişimdir. Ha, Bukhari şeyden ala'yı ispat ediyor. Ben böyle söylemişsem, ben şimdi bilmiyorum nerede söylediğimi, söylemişsem zihnim beni yanıltmıştır, yanlış söylemişimdir. Ama kitaplarda istekarra değil, istikrar değil. Ya Allah Azze ve Celle karar kılmıştır diyor bir mekanda. Yani bu kitap da aslında elbette ki onun videolarından alınmış akide dersleridir. Videosunda da bunu değil. Bayahtan da bunu müdafiə etməyə çalışırdı. İspat edə bilmədiyi üçün bundan dönür. Bəs indiyə qədər o kitabları oxuyan, o əqidədə olanların, yəni bu günahı kim daşıyacaq, kimin boynundadır bu? İnsanları bu şəkildə aldadan kimdir? Bizim Vahabilərdə də bu əqidə var. Yəni nəticə olaraq nə görürük? Bir çox məsələlər var. Bundan sonra yenə də eyni məsələlər danışıla-danışıla davam edir. Nə görürük? Əbu Hanzala heç bir məsələnin dərininə inə bilmir. Əsas məsələlər məsələlərin, yəni bu müzakirənin qaymaq qismləri kənarda qalıb. Ömər Faruq Qorxmaz Hoca əslində Əbu Hanzanı bir çox qismdə sıxa bilərdi. Sıxmadı, buraxdı, başqa məsələlərə keçdi. Sıxmalıydı axıra qədər, bir məsələ üzərində durmalıydı. Axıra qədər Əbu Hanzanı zaten cavab verə bilməyəcəkdi. Görürsünüz ki, heç bir elmi də yoxdur.
ne danıştığını da özü de bilmir. Yani oradan danışır, buradan danışır. Ömer Faruk Korkmaz Hoca'nın getirdiği deliller aslında nöqtə atışlardır. Sadece üzerinde durmalı ve tespit etmeliydi. Səbat etməliydi, kənara çıxmamalıydı. Kənara çıxdığı üçün Əbu Hanzanın geniş olarak dönmə imkanı oldu. Buna göre de bəzən yumuşak davranarak, hocam deyerek, Cübbəli Ahmet Hoca deyerek, belə yumuşak sözlerle əqidəsini gizlederek, təqiyyə ederek ne etdi? Özünü sanki bu münazirədə ədəbliymiş kimi reklam etməyə çalışdı. Amma əqidə yönündən isə sıfırdır. Şişirdilmiş bir balondan başqa bir şey deyildir. Qısa olaraq bizim bu müzakirəyə, daha doğrusu münazirəyə cevabımız ne olabilir? Deyirik ki, Ömer Faruk Korkmaz Hoca əqidəsini gözəl təsbit etmiş, qərar qıldırmış və müxaliflərinin görüşünü bilir. Qısa olaraq biz bu münazirə haqqında nə deyə bilərik? Əbu Hanzala elm olaraq çox aşağı səviyyədədir. Xüsusilə əqidə məsələlərində çox aşağı səviyyədədir. Hətta gətirdiyi dəlillər çoxdan cavablandırılmış, artıq Azərbaycandakı vahabilərin belə gətirmədiyi dəlillərdir. Bir də bir şey nəzərə çatdırmaq istəyirəm. Ömər Faruq Qorxmaz Hoca, Əbu Hanzalının gətirdiyi dəlillərdə Allah Azə və Cəllənin göydə, səmada olmayacağını ispat edərkən, Əbu Hanzala və ondan başqa digərlərin gətirdiyi bütün dəlilləri iptal etmiş oldu. Biz nə deyirik? O dəlillər zahirən dəlil deyildir, dəlalətləri dəlildir. Yəni bir şey səhih sünnədə var olub deyə zahirən dəlil olmaz. Onun dəlaləti dəlil olar. Fıqh usulunda bunu görə bilərsiniz. Elhamdülillahi Rabbil Alemin. Estağfurullah ve atubu ileyk.